Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi tərəfindən Xocavənd rayonu ərazisində meşə massivi istiqamətində Ermənistan tərəfindən ağacı quraşdırılmış piyada əleyhinə mina aşkar edilib. Anamadan publikasiya bildirilib ki, döyüş meydanında məğlubiyyətə uğradılan düşmən əhali və orduya qarşı çox sayılı tələminə bastırmış və gizlədib. Xocavənd rayonunda ağacı asılan piyada əleyhinə MOM 100 istiqamətlə idarə olunan qərpələnən mina növünə aiddir. Qərpələri 160 metrə qədər məhv etmə qüvvəsinə malikdir. Ümumi çəkisi 5 qolan minanın 2 qı partlayıcı maddədən ibarətdir. Minanın işə düşməsi nəticəsində yüksək sürətlə ətrafı 400 ədəd 1 cm ölçüsündə qərpələr yayılır. Eyni zamanda partlayış vaxtı minanın korpusunun metal hissələri yan və arxa tərəfləri 30-35 metr məsafədə təhlükə törədi. 100 metr məsafədə qərpələr təxminən 6.5-9.5 metr enində və 6 metr hündürlüyündə ərazini əhatə edir. Piyada əleyhinə minalar canlı qüvvələrin xəsarət alması və öldürülməsi üçün istifadə edilir. MOM 100 tipli qərpələnən minalarsa canlıların kütləvi şəkildə məhv edilməsi üçün nəzərdə tutulmuşdur.